Nişan hazırlıqlarına başlayırıq. Baxın, gəlinimizin özünü işlədik. Bayağıdır işlədəcəyik. Belə bir zövqlə. <laughs> Bax, bu baltiklərimizi hazırlayırıq makaronlarımız üçün bu şəkildə. Belə hazırlayırıq. Hamsinin ifaçiyə şey qoyacağıq. İnşallah hamsını paylaşacağam sizinlə. Təşəkkürlər. Günlərinizə yığırıq, hazırlayırıq. Nişanımız üçün, təlimimiz üçün də doğru. Konfetlərimizi yığırıq səbətimizə. Hazırda makaronlarımızı hazırlayırıq. Makaronsumuzu hazırlayıb bişməyə qoyacağıq. Mənim makaronsum içinə gül də qoymuşam. Gül də şey yeyilə bilən güldür ə kreması pendirli krema ilə yığılıb və bucada qablaşdırılmışdır. Belə qatlayırıq. Artıq hələ üçün hazırladığımız tortumuz bitdi. Mükəmməl tortumuz. Mataramızları da yığar, səbətlərimizi hazırlayırıq. Bunlar isə lipop konfetlərimizdir. Bunlarda unğar, duman şokolad top konfetlərimizdir. Hazırladığımız şirniyyatdır. Bunları da yırsız. Hə, konfetlərimizi də yerləşdirdik. Qoxamız da hazır. Ola, oğlan evi gəldi. Aparmağa gəlmişik, şam almağa gəlmişik, aparmağa gəlmişik.